Özünü Qara Qabağ separatçılarının dövlət naziri elan edən Miliadey Ruben Vardanyan Xankənddə yaşayan ermənlərə humanitar yardım göstərildiyini etiraf edib. Məlumatda görə erməni əsirli Rusiya vətəndaşı bu barədə Byline Timesa müsahibəsində danışıb. "Biz Qırmızı Xaç cəmiyyətindən və Rusiya sərni məullandan azıq alırıq" deyə o bildirib. Beləliklə Vardanyan Xankənddə yaşayan ermənlərin blokadada olduğu barədə təcricləri təqsib edib. Xatırladakı Azərbaycan Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Haczadə öz yanında Abşın atətdəki sədrini blokada və humanitar vəziyyət haqqında yalan xəbərləri ağzandığını bildirib. "Əgər Laçın yolu bağlı olsaydı orada heç bir avtomobil keçməzdi." deyə Hadizadə Twitter hesabında yazıb. "Azərbaycan üçün ayrıca Qarabağ məsələsi yoxdur. Daha sonra istiqamətini Ermənistana yönəldə bilər." konkret.az xəbər verir ki, bunu Ermənistan parlamentinin Şərəfin Bay fraksiyasından katibi Tikran Abramyan yazıb. Azərbaycanın hərbi rəhbərliyi illi silahlı qüvvələrin müxtəlif təyinatlı obyektlərinə baş çəkmiş la paşavarab. İlə İli, hərbi istilahda döyüşən hazırlığın və silah-sursatın vəziyyətinin yoxlanılması ilə başlayıb. Bu mərhələdə Azərbaycan yeni təziq üsulu seçib, lakin bu problemləri həllü üçün hərbi variantı istisna etmir. Çox güman ki, hadisələrdən əsl oraq geniş miqyaslı hərəkətlərə çevrilə bilən lokal hərəkətlərdir. Qarabağ indi hadisələrin mərkəzindədirsə, bu o demək deyil ki, problemlər Qarabağla bitəcək. Azərbaycan istiqamətini Ermənistana yönəldə bilər. Azərbaycan üçün Qarabağ və Ermənistan ayrıca məsələsi yoxdur. Erməli məsələ səhnə hemşəlik gündəliyindən çıxarmaq məqsədi var deyə Abramyan bildirib